Min Bərəkət Halal Nemətin və Midiyanın baş sponsorluğu ilə Bacanaqlar serialı başladı. Mətiş, dur, mənə qulluq elə işə gir. Mətiş. Talih. Qızdırmadan yanıram. Ayaqdan səni çağıram, haradasa. Qızdırman var. Gözü deyilən çağırın, tez səni qulluq eləsin. Belini oxalasın, ayağını suya qoysun, nə bilin, banka qoysun, belinə bir... Talih, ay, deyil ya. Quzunu qurda tapşırırsan. Belə mənə qulluq eləyəndir, gəlsin belimi yandırsın, deyilə məni. Ay, niyə deyilsin, deyilə çox yaxşı xəsiyyəti var, deyil, mən deyilsən, bəlkə də qulluq eləyəm. Mətiş, özgün qulluq elə, xayiş edirəm, ciddi yanlış, bunu, bir də çıx. Ölürəm, Talih. Bu qədər səni dayandırma. Ölürəm. İç tərdə. Qızdırmadan yanıram. Tərrədim, hə. Özgün diqqət ayır. Necə ayırım diqqət? Zülümdən özümə çay süzmüşdüm mürəbbəyinə. Onda içdi, Talih! Ay, bəlkə əvvəl Deliya deyim. Hani biraz... Deliya! Deliya! İçdirsən Deliya, Mətiş xəstələni bugünkü tapşırığın Mətişə qulluq etsən, Mətiş təcrübə bu günə sağalsın. Çatdım kirim Deliya. Çatdım. Doğrudan deyirsən, Talih. Bəli, bəli. Talih, mən sənin üçün həkim el dostu zadıyam. Bəli. Sən onun mətanət gül və qulluq eləyəm. Bəs. O bilir ki, bugün mən malım. Biz də bunu gedib restoranda qeyd eləyəcəyik. Ona görə də özün qoyub artist, küyə xəstədir. Sən də, Talih, bundan sonra mənlə danışanda tonuma fikir ver. Baş, baş. Başa düşdü. Mənə iki arvatla evlənməyi məsləhət görən görba gör olasam, mən lazım. İndi bilmirəm, bu xəstə arvatın qabağında qulluqçu olum, nə mesesdir olum, yoxsa bunun adı gündü klonluq edib şəlləndir, mən neyim? Bəlkə çağırın bir də var da, vurar ayə. Ay, mama! Eyni evdə yaşayırıq, yez nə qayın? Kimsə bizdə ola bilməz, bir zərrə arxayın. Bu nə işdi, necə yez nə qayınıq biz? Özümüzdə bilmirik bunu. Hər gün evdə dedikodu, dava dalaş. İki gözəl arasında Talih qalıb çaş baş. Heç birini seçə bilmir, ağarır baş. Nə olacaq bunların sonu? Yes, nə, gəl özündən. Bil ki, belə olmaz axı, sən uşaq deyilsən. Sən nə, neyləsək də fikirlərin dağını. Həyat, bir əmanət. Qədrini bil həyatın, sola peşiman olmayasan. Biz yeznə qayınıq. Buna bax, gör özün necə yalanan artistiyə qoyub zarayır ki, xəstədir. Sən mənim neçə 50 yaxın rəfiqəm olmasan, Mətanət xanım. Sən xasiyyətli yaxşı bilirəm mən. Ömür boyu xoşlamsan, axı mənim ad günümdə qanqaraçılıq salasan. Amma hələ bir dəfə görmədim ki, öz ad günündə asqırasan. Xeyri yoxdur, Mətanət. Qızdırmadan yanardağa dönüb alışıb yansan da, mən o restorana gedəcəm. Bugün mən ad günüm Talihlə restoranda keçirəcəm. Ana, yenə özgə qulluq elirsən, durmək yiyirsən, yaxşırsan. Elə gəlinlər yoxkən durməyən giy. Kef eləsən, kef elə bu durməyənə. İş sənə, bu Mətiş xəstələnəfdir. Mənim də vaxtım yoxdur ona qulluq eləmək. Mən
işe getməliyəm, başa düşsəm qurban olmayana. Onu gördüm mən, uça-uça, yox, aynı o nədir, mən uçasam qurban olum. Mən o kebab yiyim, quz əti yiyim, nə bilim, belə yaralı, yaxşı yeməklər yiyim. Şora harama versən, aynı qurban olum. Həm də o sənin qismətindir, vur bədənə getsin. Mən uça-uça qaçıb gedirəm işə. İşdən də bu gün Deliyanda ad günü də, uça-uça oradan da qaçıb gedirəm Deliyanın ad gününə. Oradan da çıxıb biraz gəzəcəyik, sonra bir acı geniş qeyd eləyəcəyik, uça-uça, sonra uça-uça, gecə 2, gecə 3-ün yəsi, uça-uça da çıxıb gələcəm evə. Onun üçün, kimi hər şey sahə emanət, Mətişə qulluq elə başına dönüm qadayla. Doldu. Başına dönüm bala. Sən özün bilirsən ki, aha, mən dürməklə dolanan adamam. Ay, dürməyi bəyənmirik, ə? İndi gəlinlərim bana qulluq eləyən vaxtıdır. Gəlinlər sağ qulluq eləsin, ayana. Sən niyə özün bax belə halsız, yaşlı adam, bax belə qoca, bax belə niyə göstərsən o gəlinləri yandı? Biraz özü ki, cümrək göstər, budur göstər, aynı. Dur, qollarını çirmələ, bəsdür də bunu az ye. Dur, qollarını çirmələ, qaç, get gəlinlə, çay süz, mürəbbə düzəlt, nə bilim. Yeməklər süpür apar, evi sil, süpür onların paltarını yurtulə, qulluq elə işdə, pləkəni zadı təmizdirə. Gəlində baxsın ki, mənim nə qədər cümrək qaynınam var. Mən durub işləyərəm, qaynınam mənə deyər ki, mən dura-dura, sən niyə işləyirsən? O görsünlər ki, cümrəksən, sözü göstərirsən. Dur, pləkənləri bir təmizdəyəm, dur. Deliyə qulluq elə, cümrək göstər özünü. Sən özün bilirsən ki, mənim iki arvadım ola, mən anamın sözünü deyəm, anamı seçirəm. Aynı, mənə bir də şor uzatma, səndən çox xayiş edirəm, mənə bir də şor uzatma. İşləyirsən, dur, qulluq elə, mən sənin tərəfindəyəm. Sən qulluq eləsən, mən fəxrənəcəm ki, mənim şüzar anam var, tərpən, tərpən. Yatmamışdım, Mətiş. Mən dediklərimin hamısını eşitdin. Yox, dələ yatmışdım, indi oyandım. Nə deyirdim ki? Heç nə deyəcəm. Deyirdim ki, sənə qulluq eləyim, nə bilim, belvox alayım, dərman verim. Neyinim sənə üçün, Mətiş, nə qulluq eləyim? Çox sağ ol, Delə. Bugün sənin ad günündə sənə hədiyə almışam. Doğrudan? Hə. Nə əziyyət çəkmisən? Sən mənim əziz rəfiqəm, hamısam axı. Ad günü mübarək, neçə belə illərə çıxasam. Çox sağ ol, Mətiş. Özüm səni öpmürəm, ki sənə xəstəliyin birdən mənədə keçər, sonra sənə qulluq eləyə bilmərəm. Buna bax, mənə hədiyə verir ki, buna yazığım gəlsin, ad gününə getməyim, qulluq eləyim. Amma xeyri yox deyək, mən ad gününü qeyd eləyəcəm. Mən çıxım, sən istirahat elə. Nə lazım olsa deyərsən. Ali, eşdirsən, axşam evə tez gəl. Niyə? Ona görə ki, bugün mənim ad günümdür, yadından çıxıb, gedirik restorana qeyd eləmə. Hə, yaxşı, restorana qeyd eləyik, amma biz şərtləndə Mətişə yaxşı qulluq elə, o tez sağasın ki, biz rahat gedik. Həm də o sərxəstəndə düşbərə pişirmişdi, yəni itirmə. İtirməmişəm, narahat olma. Haradan mənə pişirib? Həmən vaxtda Mətişə 3 gün idi düşbərə istəyirdi. Rusda mənim xəstələnməyim üst üstə düşdü, pişirdi. Azı da olduq ya, mənə pişirib. Sən və nə istəyir bu ərəfələr? Ondan pişir, vermədi şey, dünə sənin üçün pişirmişim də. Evdə mehribansılıq olsun da, xayiş edirəm, ay dilə, belə şey yox deyir. Gəl, bala, gəl. Gəl, bunlar başına dönüb, qarışqanı böyüdüb, fil eləyən tayfadır. Gedi ilə belə bir dil ucu, gəlinlə görüşək, halın əhvalını soruşaq. Sonra deməsin ki, qaynanam heç belə qapını açıb bana salam da vermədi, bir halımı da soruşmadı. Az, bu əlindəki su verir, qoy bir qırağa. Ay, mama, nətər qoymay, xəstə yanına gedirir, ayıbdır. Sonra deyəcək ki, yanıma gəlmək, əl boş gəlblər. Adam tanrı. Gözəl mədi, gözəl, az yeri. Nətisə almışam. Yeri, yer az, yer az. Yastığın yüngül olsun, ay Mətiş.
Ay gəlin, sənin qadan qalın başına dönüm. Niyə belə özünü bəs soyuğa vermişsən qadan qalın? Salmışsanca özünü yorqan döşəyə. Nə bilim ay bəs xala. Heç bilmirəm, harada soğuk oldu mənə. Başına dönüm, bizim evlər isti deyək. O virus sənin anangilin evindən keçir. Can gör nə gündədir. Ay mama, özün demədin ki, gedək mətişə. Dil ucu dəyək, sonra mətiş dəyəcək ki, xəstələndim, yanıma gəlmədilər. Dil ucu dəydin, ana, dudur, çıxaq gedək. Sağ ol, mətiş. Sağ ol, mətiş. Gör özün necə gözə soxmaq istəyir. Allah bilir, yol kənarında satılan bijuteriyalardan zəddan niyə? Açıq görək nə dedə. Aa, qızıl sep. Gör nə qədər çox bilmişdi. Özü mənə bilə-bilə bahalı hədiyə verib ki, sabah mən bunu taliyin yanına taxanda desin ki, bax, mən almışam. Sonra da bunun ad günü olanda mən buna bahalı bir şey almalıyam da. Yaxşısı budur, mən bunu aparım, verim anama, taliyə görməsin. Zövqsiz bir şeydi. Buna bax. Nənələr taxırdı buna o vaxtı. Mətişə deyirəm, yemək pişirdir, deliyə deyir. Deliyə deyirəm, deyir ana qədər. Anama deyirəm, deyir, iki dənə arvadını yalırsan. Deyil. Dobriyi masla. Masla dobriyi. Bütün çeşitlərlə almışam. Səhər-səhər şirin çayla sərəm. Gün orta axşamda yeməyimə vurub pişirəm. Özdə bu 5 kiloluqda Avstraliya sertifikatı ilə. Əla, bunu da verirəm anama, Novruzda şirniyyat pişirəm. Ha, buyur Mətiş, nə lazımdır qadam, buyur. Nə oldu? Tali. Bəli. Masla dobriyi almışam. Bəli. Elə yaxşı eləmsən. Aş pişirəcəkdim, elə masla dobriyi ilə hazırlayaram. Yaxşı oldu. Doğru da, hə, yaxşı oldu. Aş dəmləyəcəm. Tali! Halal olsun ey sənə. Bəli, halal. Neçə vaxtı sənə demək istəyirdim ki, Tali, bu masla dobri yağlarından al. Heç mənim deməyəm ehtiyac qalmadı. Nə yaxşı almışsan? Rəs ki, sən bunları almışsan, indi mən bu masla dobri yağından sənə bir dənə paştet hazırlayacaq. Sənin qadan alın. Amma bir şərtlə. Ona dənən heç nəyə əlin vurmasın, özüm eləyəcəm. Mən özümü hazırlayacam, sən heç nəyə əlin vurma. Başa düşmədim, səndən qabaq mən demişəm, mən Bir də qəyə xaşırə, mətbətən çıxın, heç kimi heç nə pişirmir. Özüm, maslı, dobri ilə əllə verib yemək hazırlayacaq. Dadda alınsa, siz də qonaq çağıracaq. Çox sağ olun, ömrünüz uzun olsun. Yox, nəsə dadı xoşuma gəlmir. Deliyanın o gün hazırladığı sub kimi deyil. Görürsən, Deliya ora nə qatmışdı ki, elə gözəl dadırdı. Aaa! Tapdım Deliyanın sihirli şorbasının sirrini. Kentin ət və toyuq bulyonları. Əlbəttə ki, kentin ət toyuq bulyonu olanda şorba gözəl dadar da. Aha, biraz da kentin istiyotundan qataq. Bəh. Talih məndən razı qalacaq. Ay, yes! Super deyə kentin toyuq və malatindən olan bulyonları. Həm də Türkiyə istehsalıdır. Çox dadlıdır Mətiş. Əsrarəngizdir. Təzə tapışam söz, nə tər sözlər? Həqiqə halal olsun, deliyə. Bilirəm, o pişirdi, o çox dadlı pişirir, əl dadını bələdəm. Qızıldı, o qızın əli qızıldı. Talih, deliyə pişirməyib, özdə onun əlləri qızıl filan deyil. Kentin mal və toyuq ətindən olan bulyonları qızıldı. Mən də onlardan qatmışam, ona görə belə qatda alınıb. Doğrudan sən pişirsən. Qal olasın. Min bərəkət halal nemətin və Mediyanın baş sponsorluğu ilə Bacanaqlar serialı reklamlardan sonra davam edəcək. Min bərəkət halal nemətin və Mediyanın baş sponsorluğu ilə Bacanaqlar serialı reklamlardan sonra davam edir.
Lətafət qızım. Simuzər. Lətafət, oğlanı yazışırsan, yenə qadam işdə. Nə oldu, o elçi gəlmədi oğlan? Bilmirəm, əməllim. Uzadır elçiliyi. Uzadır mı? Sən şeylə, o tipi zadı olanı. Hə. O imtihanı, sən o əldən buraxma da. Sən bir naz eləmə, sən naz elətsə o uzadır. Sən bilmirəm. Sən ona hiss elətdir ki, sənin cercəyizin çoxdur. Bu heçdən biraz özünü baqa düşürsən, narahat olma. Bu təzə yalan qabiyandan birini mən sənə cercə kimi hədiyə edəyəm. Doğrudan talim əlim. Sən yolla görsün ki, vəziyyət olma. Çiftir, şəkil çəkin. Sağ ol, talim əlim. Oğlanı qalın. Os! Os! Talih, təbrik eləyə bilərsən. Ay, yavaş, ay. Qayını 13-14 yaşlılar arasında şəhər çempionatında 4-cü yer tutdu. Vay, os! Oğlanla sən təbrik eləyir. Bak işte o. Təbrik eləyir. Bugündən etibarən kimsə xətrinə dəysə, Brusli qulluğunda hazırdır. Ay, aç, ay Brusli, aç. Biraz yavaş. Ay, bu dəqiqə mühafizət edəyəm, pəncərədən tullayacaqsan. Özünü yemişdir. Brusli. Ay, can. Bacı xəstələnib, xəbərim var qadam. Os. Bacı xəstələnib, ay Brusli. Nə bilim, anan ölməsin, yaman ağrıdır. Mama, Ay, mən hazır. Gəl, gedə xalam gələ. Bu nə nədir? Bu nə çamadandır? Bu nə sənətdir? Ara yığışdırmışam bu şey üçün. Ay, mama, bu xalam gələ getmirik. Sən demədin ki, yer yığış elə. Mən də şqafda nə varsa, hamısını yığışdırıb qoymuşam çamadana. Hazırdır da, digə gedək. Ama mən sana dedim ki, indi gedirik. Axşam da qayıdıb gəlirik evə. Da mənim mətçəm düşə, qulluq eləməyə halım var. Ay, mama, çox pis oldum, ey. Mən də elə bilirdim, həmişəlik gedirik. Sənətləri də götürmüşəm, ey özümünə, buna bax. Ay, bala, ay, qız, başına dönüm, bax. Bir qazanda qəşə əvəlini omaş pişirmişəm ki, gedək qəşə xalan gizdə, yey, gəl, qaydaq gələk. Çox pis oldum. Apar o sənə sünədi, qoy yerinə. Tez ol, tez ol, gör. Nə tərqədə sormadığı? Az gedirik, nə gedirik? Geri ged, apar onları, qoy yerinə, qayıb gəl. Hələmi, həyat. Ay, ay, bala, ay, Brusli, ay, oğul. Ay, qismət, ay, sənin 13 yaşlı uşaqlarla şəhər birinciliyinə çıxan vaxtın deyil. Ondan sonra bacın xəstələnib, bacınla maraqlanır. Ay, qismət! Ali, imkan verin idmançı kariyeramı qurum da. Bacımı sənətlə, subutla sənələ vermişəm, keçirmişəm familiyana. Os! Ay, o xarab maşın satanlar kimi, sonra da telefon nömrəsini qırıb itirir. Nə danışsan, ay, sənin bacın xəstədir. Mən sağlam adam istəyirəm, ya apar sağal, gətir. Yadama ne bilərəm, başqa qadınlara, mən biraz dəliyəm qısmən. Mən sağa soğuk edəm, mən belə başladım. Aa, əzəbləşdirəm. Sən bilirsən kimi danışsın. Talih müəllim, Talih müəllim. Şəhərə dördü deyil. Çox sevinirəm. Dediyim oğlan razılaşdı elçi göndərməyə. Elçiləri göndərir. Elçi göndərir. Göndərir. Və mən qabiyyəni verir. Nə tərsiyyəm, nə tərsiyyəm. Talih, dördüncü yetmir. Nə də bildik, nə dördüncü yetmir. Ay, ay, qardaş, kimin nə problemi var? Raskodu məndən çıxır. Kimin nə xəstəsi var, Talih pulunu ödür. Bax, bu qız evlənə bilmir. Dedim, belə bir kəlmə dedim ki, evlənsən qabiyyəni hədiyə edəcəm. Deyirəm ki, evlənəsidir. Mənim bəxtimdən bu deyil. Əlimizdə şimdi gedək. Hə, bunu da yapıştır, ay. Diplom, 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 zulüm lan. Qismət, narahat olmayı, heç sənə narahat olmayı.
Ay, narahat olma, sən narahat olma. Bacım görən kimi ki, qardaşı dördüncü yer tutub şəhər çempionatında. Avtomatik sağalacaq, Ay, ay, bala, bunu heç harfa demə, gedib sən uşaqlarla çıxıbsan yarışa, bu bir ayıb. 3-4 tane uşaq səni it kimi döv, bu ikinci ayıb, dördüncü yerə çıxsan, iyə, dördüncü yerə çıxsan. Dördüncü yerə çıxsan, diplomla xəstə sağalmır. Narahat olma, anam özü pərvanə kimi bu dəqiqə Mətkin başına fırlar. Mən səhər-səhər çıxanda əvvəliklə umac hazırlayırdı ki, Mətkin sağalsın. Mənə sən güvən, gəl, vay. Başa çıxın ona. Qapını, qapını. Haris, sayın adam, nə olub başına dönüm? Başına dönüm, bala. Yer yetər, xalan bəs soyuqluyub. Belə yorgan döşəklə birdir. Mən də bir qəzənə bəliklə umac pişirmişəm. Dedim, gedim ona biraz qulluq eləyim. Xalan qayağa durduza bilirəm. Əvvəlikli umacı xalama pişirmişsən, yəni? Hə, nə yaxşı ol. Gəl qismət, əsəbləşmə. Siz gedin, ayın. Çox sağ ol. Sağ ol, hər şey qismətin yanında deyidiyini görün. Gəl, gəl. Mən hər şeyə başlayam. Elə dönüm. Elə dönüm, hər şeyə başlayam, gəl. Qalə. Əbə, sən deyirdin ki, bəsti xala Mətişə qulluq eləyir, hə? Ay, ki, bir dəqiqə daha izah eləyirəm, də hər şey. Sən yadından çıxardıbsan, deyəsən, şəhər çempionatında dördüncü yer tutan oğulanla söhbət eləyirsən, başa düşdün. Ay, qismət, ha, bilirəm. Də sən 13 yaşlar arasında nəticə vermiş adamsan, elə belə oğlandır, diplomun da var. Anam qulluq elirdim. Bayaqdan Mətişə anam qulluq elirdi. Sonra elə bir deliyə qulluq elədi. Deli də o qədər qulluq elədi, o qədər qulluq elədi. Hələ mailə qulluq eləmir. Bax, elə çoxlu paltarlar dəyişir, tərliyib, yorulub. Bax, belə haldan çıxır. Gedək, gedək, səri, keç, səri, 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 səri. Kolik, mənə nağıl danışmı, ya? Ay, qismət, ya! Ay, qismət, gəl, gəl, səri, gəl. Gəl, Gəl. Tarih gəldi. Bax, gör, paltarım necə? Super, daha deyiləni gecəkdir. Ha, Talih! Ay. Bəs deyirdin ki, deyilə bacıma qulluq eləməkdən qan tərin içindədir. Ay, qismət, ha. Nə oldu, ha? Veçerini pırlaçıya giyinib, hə? Hə, bir dəqiqə dayan, hə, tullanıb düşmənə qədir bilməz adamsan sən. Delya, gör mən nə deyirəm sənə, Delya. Delya bütün günü Mətişə qulluq eləyib, çox yorulub, bütün paltarları yaş olub, su olub, bir dənə veçerini qalıb, onu giyinibdir. İndi sən təşəkkür eləmək əvəzə minnət edirsən. Sənin başın qıtı var, qismət. Karitəyə gedəndən vurub travma salıblar, ha, başına. Get bir bacıqa baş çək, ha, qismət. Os! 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 Talih, hazır qardaşı da gəlib bu sovetdən qalma arvadıvın. Elə gəlib ona baxar. Sən git hazırlar tez, gedək restorana. Yaxşı deyilir, Mətiş xəstə-xəstə, mən gedim restoranın, sənlə istirəm. Yaxşı bir şey fikirəşər, bir variant fikirəm. Bir dəqiqə olar sizə, xanım. Zəhmət olmasa, bizə kalbasa asartı verin. Bir də iki şirə verin də. Biz də bizim sifarişimiz neçə dəqiqə hazır olacaq? Az nə indi sən elə bir göyə raket buraxırsan? Hazır olsun deyərəm də. Ver gir. Xanım, 5 dəqiqə hazır olacaq. 5 dəqiqə görürsən, mənim boğaza yemirsən. Ramiz, sən həmişə qadınlara qarşı nəzakətli olmuşsan. Təbii ki. Çox sağ ol, canım. Sağ ol, Ceyrək xala. Ceyrək xala, əslində bu günlər Deliyandı. Bugün onu adı göndürdü. Yenə bir təbrik edin, münasibətimiz var. Bata, baxma. Yaxşı çıxmaz, hə? Necədir? Təşəkkür. 5 dəqiqə, xanım. Vay! Gəl, hə, buyurun, gəl, elə sən gözlürdün, mən yaxşı adım, sən anayın mədək. Buna hərəkət deyilsən, hə? Narı. Buna hərəkət deyilsən, mənim başım yarışa qarışıb deyən.
Bacıma qulluq eləyən yoxdur? Ha? Hanı bunun soğalı mürəbbəsi? Hanı? Ha? Hanı bunun? Əriştəsi. Əriştə, əriştə, əriştə şey deyə bilərsən. Hanı bunun davası dərmanı? Yaxşı, yaxşı. Əriştədir problem. Bu dəqiqə mən hazırlayıram atış. Bu dəqiqə bir əriştə kəsib ki, qutarsın geçsin. Mən bayaqdan deyirəm, heç kim mənə qulaq asmır. Hə. Ay Talih, gəl gedək aptekə, dərman alıq gətirək. Ha, bax belə tərs sən ha. Deyirəm, əriştə kəsək, ya mənə deyirsən, ged aptekdən dərman. Belə şey yoxdur, əriştə. Sizə sağ olun. Hadi seyirci, sarımsak azalt, xayiş yerim sarımsak. Hayır, hazır yerim. Şimdi bugünlük de indi xəstəsən deyin, ha. Narad olsam, xayiş yerim, deyir, sen karışma böyle şeyler. Talih, yaxındır. Deyirəm ki, dərman almaq adına çıxaq, gedək restorana. Mənim ad günümü keçirdik, başa düşdün. Çox xoşuma yaldı. Sən həqiqi başın yaxşı işləyir, məndə problem var. Delya düz deyir, gedək biz ailəvi can yandıraq Mətişədə. İkimiz birdən gedək, aptekdən çoxlu dərmanlar alaq Mətişə. Nə deyirsən, hər qismət? Yoxsa biz də burada oturaq. Yoxsa gedib dərman alaq. Os, gəl. Os. Banka zat, hər şey eləyim, narahat olma. Ölməyib, qardaşın ölməyib, dərman balsın, gəlsin. Səni sağaltmalıyam, ey böyünləri. Sən karateist bacısı, sən ey os! Başıma düşürüyor səsim. Salam ay Talih, bu yeni mağazanda mübarəkdir. Çox sağ ol, ay Nərgiz. Nə yaxşı, çoxdandır görsənmişsən, darıxıram sənə dar. Elə pis olmuşdum ki, bu Nərgiz hardadır, ürəyim sıxılırdı. Qarşılıqlıdır ay Talih, çox sağ ol. Hara gedirəm, görürəm ki, hər yolda bu midiya kondisionerlərlə var. Zəhmət olmasa bu midiya kondisionerləri haqqında mənə biraz məlumat verərdiniz. Bax, bu başqa məsələ. Deməli Nərgiz, midiya kondisionerləri 45-170 kvadrat metr ərazisini nəzərdə tutulub. Həm havanı soyudur, həm də təmizləyir. 70%-ə qədər toz dənəciyi və 60%-ə qədər bakteriyaların qarşısını alan güclü filtr var. Yenidən başlama, pərlərin vəziyyətinin yadda saxlanması, rahat yuxu rejimi, tez soyutma turbo rejimi, məni izlə funksiyası, səssiz mühərrik, nasazlıqlar zamanı həyəcan siqnalı və buza qarşı müdafiə sistemi. Bir də Nərgiz, midiya kondisionerlərinin başqa kondisionerlərdən fərqi qurutma funksiyasıdır. Yəni, otağın rütubət səviyyəsini azaldır. Necədir Nərgiz? Super. Sadəcə biz gedək, indi restoran axtaraq. Tapaq, təmir eləyəndə dəyəri iki dənə bizə midiya kondisioner göndərsə. Yaxşı, Talih. Hə, sizin restoran yoxdur. Hə, siz restoran tapacaqsınız, təmir eləyib gəlib bir dəfə məndən kondisioner götürün, bu qədər məni danışdıracaqsınız. Get, Nərgiz, get sən üçün darxım qadan alım, ay Nərgiz. Niyə beləsən sən? Boya düşmədim, ayana. Sən niyə şorba çörək yiyirsən? Canlılar qulluq eləm. Bir də evə qırğın salın, dava salın mən evə. Başına dönüm, özümü dağa daşa salma. İkisinə də dedim, heç biri bana yeməmişim. Dur, onu qoyuram. Elə dur, indi gedirəm, mən onlarla danışam. Dur, yemirəm, ayana, dur. Qırğın salacam, yemək zət hazırlatdıracam. Mən indi nə pişirim ki, anam bilməsin, mən hazırlamışam. O günün marketdən salya dur yağlar almışdım, bəlkə qəşək kartoşka qızardım, anamla oturum, anabala yiyeyim. Sən elə deyən kimi yaman əsəbləşdim ayına. Getdim, dedim, ana Mətiş, deyil ya, anama niyə qulluq eləmişsin? Cümrüğümü vurdum stola, ikisi də əsirdi. Tez qaçdılar, gəldilər mətbəxə, özdə zəriyə yağından hazırlayıbdılar. Zəriyənin də həm günə baxan yağ var, həm də qarğıdal yağı. Nətər dayanı, xoşuna gəldi, bəyəndin? Hər şey əladır, çox dadlıdır. Amma o ölmüyünü çıxardım. Elə mi? Özüm pişirmişəm. Narım, ayın o, canları bir şey demək olmuş. Hə, yeməmizi yiyək. Min bərəkət halal nemətin və Midyanın baş sponsorluğu ilə Bacanaqlar serialı reklamlardan sonra davam edəcək. Min bərəkət halal nemətin və Midyanın baş sponsorluğu ilə Bacanaqlar serialı reklamlardan sonra davam edir. Ramiz, mən bu restoranda saç ağartmışam. Bax, qapıdan girən müştəri gələndə mən biləm ki, o burada neçə maddıq yemək yiyəcək. İndi sən
sevdanı görməkdən ötürü. Utanmırsan, mən aparırsan. Deyil ya, nad günə. Ceyran xala, bir dəqiqə xahiş edəm. Getmirsən ki, mən nad günə. Dəyə getmirsən. Getmirəm. Getmə, onda mən Nərgizlə gedirəm. Nərgiz, bir dəqiqə olarsan, bacım. Çox sağ ol. Bugün Deyliyanı aklıyordu. İstəyirəm, ad günə sənə bir yerdə gedirəm. Nə deyirsin, gedək yoxsa yox? Bu dəqiqə yerdən 50 manat kapıcam axı. Apar benim deyilə ki, deyilə. Nə yiyə bilmirəm. Sən ye. Çəkil gör mən. Bu. Rədd ola, hə? Bu güvə yoladı mı? Adı deyilə. Gedək aptekdən dərmanları alaq, gətirə verilmədik ki, qulluq eləyək, sağalsın, o sağalandan sonra gedərik restoranına. Ay, Talih, səncə biz bu evə dərman alıb gətirəndən sonra çıxa biləcəyik? Çıxa bilərik səncə? Ay, sağ ol. Ona görə də ən yaxşısı gedirik restorana, ad günü qeyd eləyirik, sonra qaydandan sonra yol üstü dərman alıb gətiririk, sorsalar niyə gecikmişsiniz, deyərik ki, bütün aptekləri gəzdik, tapa bilmirdik, indi tapmışıq. Sonra anam deyir ki, arvad sözünün çox oturub durma. Hə, bu cür sözünün nədir oturub durmayayım? Mükəmməl düşünmüsən, ecazkar düşünmüsən. Gel. Ramiz, ciğer, bilirsən, götür gülünü qaşqabağın yerinə gedir. Gedək deyil ya, nad günlə. Nərgiz, sən də önlüyünü çıxar. Ay, Ceyran xanım, deyirəm, bu camat niyə belə dəbəl özün ad günü keçirdir? Tayda oturu evdə dərd eləməlidirlər ki, yaxşın üstə yaxşı gəlir. Az, sənin elə düşüncən ora qədərdir də. Ay, toy da fotoğrafı görəndə qaçıb gizlənən Nərgiz. Ay, 60 yaşında kişinin ad gününə mişqa aparan Nərgiz. Az, düzəl də, düzəl, düzəl də. Ceyran xanım, çox sağ olun. Mən sizin bu yaxşılığınızı heç bir zaman unutmayacağım. Pislik deyil ki, unutulmaz. Yaxşılığı tez unudarsın. Nərgiz, müştərilərin Talih, çox sağ ol. Sağ ol ki, mənim üçün bu cür gözəl romantik bir süfrə hazırlamışsan. Bəli. Mən sən belə romantik olduğumu bilmirdim. Yox, mən çox romantikalıyam, deyilə. Tez elə, tez. Şəkil çəkdirək, selfie çəkdirək, video çəkdirək, şarınla oynayıq, qaçaq. Mətiş məni gözləri darmanla oynayıq, tez. Talih, biz bura şəkil çəkdirməyə gəlmişik. İmkan ver əylənək yüzümüz üçün. Yemək yiyək, deyək, gülək. Sonra gedərik də, oğlum, otur. Hə, onu da tez, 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 meyvədən yiyək, meyvədən bulayım. Bir dəqiqə, sultan da ye, sağalayasın. Yəni, bu... Ay, yaxşı. Yiyəm, yiyəm. Yağlı da eləmsən. Yaxşıdır, yağlı, yaxşı. Bəsdir. Mürəbbəli çaydan da verəcəm bazı. Ürəm. Narahat olma, hər şey yaxşı olacaqdır. Termometri bir görün bura. Tez elə. Termometri bir görün, nə tərəkdir? Bax, gör. Pazarda. İsfaz, yanır başa. Ya, ya. Biraz düşdü. Temperatur biraz düşdü. Narahat olma. Birazdan bir... Tərpədmə başım silkələr. Ya, başlamam. Geç gəl. Narahat olma. Talih bir də qızdırma dərmanı da alsın, gətsin. Talih məsuliyyətli deyə, narahat olma. Harada olsa 5-3 dəqiqə gələcək, çıxacaq. Ondan sonra sağalacaqsan, bacı. Belə də ölürəm. Yox, yaxşıdır. Bacı, xəbərin oldu da. Şəhər çempiyonatında da 13-14 yaşlılar arasında qardaşın 4-cü yer tutdu.
bildim də, qismət bildim, dəqiqədə yadıma salıb, qızdırmamı qaldırmada biraz düşüb et olmasa. O da 14 yaşdır. Ay. Talihdir. Gəldi. 100% talihdir. Gəldi. Bir dəqiqə cəyim qapmasın. Dərmanı gətirəm, sağlayacaqsan. Qardaşın ölməyibdir. Dimonçu qardaşın bir dəqiqə risk hərəkətindən o siz eləyib. Dinən yanır. Dinən baş patlayır, ölür. Ölürəm. Təbrik edirəm, Delia, təbrik edirəm. Çox sağ ol, Talih. Gezdər, əyəmin yarısı. Çox sağ ol. Tortayım, çox sağ ol, tortayım. Geri dərman almalıyam, bir məhçə dərman almalıyam. Xaç edirəm, biraz əvlə ol, ha, Delia. Talih, bir imkan ver, tortumun dadına baxım da. Səbəbkar mənəm, mətanət, mətanət, mətanət. Bir qismət dadılar. Nədərdir? Çox gözəl. Getdim, hesab gətirin. Deyil, yedi de kalmıyorum, ben tanıt kalsın, kalmış elinden. Buyurun, aşağı sıkarsın. Gel ay Ramiz, gel. Harada da var. Aşağı sıkarsın. Harada da ay kız. Hanım, Sevda mı başı? Gözün gün olsun. Sevda halası size geçti. Siz de çok sağ olun ki, bacım xəstələnibdən istəyirəm. Ziyarət edirsiniz. Çox sağ olun. Çox sağ olun. Gəlmişik biz. Az mənə niyə vurursun? Mətiş! Çox kiçik də olsa, şəxsən mənim adımdan qəbul elə. Keçmiş olsun, ay Mətiş. Çox sağ olun, Ceyran xanım. Çox sağ olun. Çox sağ olun. Bəs sənin o babası kimi pasportunda Zaks peçatı əlindən yer olmayan o gülmə şəkər ərin hanı? Talih gəlmə, soğuk dəymə, dərman almağa. Bir saatdir, yoxdur. Yoxdur, bir saat. O dərmanlar apteklərdə tapılmır axı, özdə reseptsiz heç verilmir. Şeydir, xəbəriniz var məndə. Şəhər çempionatında 4-cü yer çıxmışam, onu 14 yaşam içində. Sən bir dənə kata göstərin, baxın da bir dənə. İsmət, başım sirkələnir eləmə. Deyəliyə, sana bir sürprizim var. Babababam! Bugün sənin adı günün, bugün sənin şadı günün. Gecə keçib 12-ni, təbrik eləyirəm, yarar tətək. Çəkin, çəkin, çəkin. Bugün sənin adı günün, bugün sənin şadı günün. Gecə keçib 12-ni, dəsən sözlər zədir, amma dədir. Bugün sən, mən də çəkdən, bugün sənin şadı günün, şadı, şadı günün. Bugün sənin adı günün, bugün sənin şadı günün. Mən Mətişə bil adı günü keçirməmişəm, deyil ya, sən gəl sən. Çünki mən deyiləm. Bugün sənin şadı, şadı günün. Gecə keçib 12-ni, sən də xoğun. Səsin bakım, mən də xoğun. Bugün sənin adı günün. Mənə... Deyirəm, sevdə yoxdur da. Otaq otaq düşür gəlirsən. İdimamıza devam. Buruslu kimi oğlanım, yərək. Sənə bir dənə maygeli qoyum, yıxılasın, ha? Ay, ismət. Vay, vay. Bəxtim yoxdur, mənim bəxtim yoxdur. Güzbanın başlarının cərəxana gəlib pişirmişdir, bəlkə gəlib Sevdan hər cavabını aldıq, ona bək belə. Ceyran xanım. Nə var o? Deyilər restorandan canlı yayın açıb. Talihini gör hansı restorandadırlar, tanış gəlir. Həz, aptik, aptik restoran. Baxın. Yanasan, Talih. Ay, ana. Hoşş! Sevda dərsən, sevda bizdə. Yürək dərsən, yürək bizdə. Bərabəriz hər nəfəsdə. Bir can iki sayılamaz. Bizi kimsə ayıramaz. Bərabəriz hər nəfəsdə.
Bir can iki sayılamaz, bizi kimse ayıramaz. Neferi? Tali, bugün mənə elə gözəl sürprizlər hazırlamışsan ki, çox sağ ol. Bax, sən bugün mənə, məni sevdiyimi subut elədin. Bəli, biraz əlli olaq qacaq iki dək, bir dənə. Yakumba, yakumba! Tali! Sağ ol, bəli. Hadi. Bacım orada qızdırmadan yanır, sən burada karaoke oxuyursan. Ay, qismət, yox, bir dəqiqə, nəyə yolları qoyuram? Bir dəqiqə, başa düşürəm, ay, qismət, bir dəqiqə. Biz burada keyfimizdən durmuşuq. Aptekçi qızı gözləyirik. O qədər stres çəkdim ki, məcbur gəldim, restoranı bağlatdım, nə bilim, tortla, mahnı zadla, belə şey edirim ki, stresdən çıxım ki, aptekçi qız gəldi, dərmanı alım, aparım, mətişə verim. Bir dəfə deyirəm ki, tez çıxam. Sən şəhər çempionatında diplom almış oğlanla söhbət edirsən, başa düşsən? Yaxşı, yaxşı, əsablaşma, bir dəqiqə xaşırı, yox, yox. Mənim beynimi çönlər, Matoli. Ay, qismət, qurban olun, ay, çəkirəm, ay, qismət, ay, da, belə olmayacaq, bunu saxla. Beş, göstər. Bu el Mətiş, nə olur? Xəstələrsən. Da, inandırıcı gəlmək. Sən də bundan sonra mənlə danışanda tonuna fikir ver. Ya, gözünə baxmayacağım. Gözünü biliyorsan bak. Xanin, o nədir mağazalsın? Mən elə şey yəni, döyüləm o qadın. Mən kaf yiyim, qoməyən qəşə şeyləri yiyim, şora ara mağazalsın qadına. Vaxtım yoxdur, mən elə şey yəni, döyüləm. Mən o nədir o mağazalsın, başqa dənim. Os! Qali? Ha, nə olub yenə? Həbərin var? Təbrik elə. Super, o salam superdir. O salam... Oraya yazməkdən yoxsa... Ha, gəlsən. Gəldi. Aşma çürüyə səsin. Yox. Min bərəkət halal nemətin və Midyanın baş sponsorluğu ilə Bacanaqlar serialı bitdi.